Her vaxta sizə dəyərli izləyicilərim, Zabrat qəsəbəsindən sizə salam deyirəm. Zabrat qəsəbəsi 118 nömrə marşrutun dayanacağında, son dayanacağı deyil, sadəcə dayanacağından 50-60 metr bir məsafədə 2 mərtəbə 6 otaqlı torpağın çıxarışı ilə 6 qaraj təfsat işə çıxıb. İlk öncə aşağı mərtəbəsindən sizə tanış edeyim. Yəni mərtəbə deyəndə qarajıdır bura. Gördüyüz aşağı hissəsi. Polun altına isti pol çəkilib ki, heç bir soyuqluq olmasın. Bu evin aşağı hissəsini qalxaq yavaş-yavaş evin yuxarısına. Gördüyünüz kimi həyətinə də əlavə iki maşın rahatlıqla yerləşir. İstəyərdim vaxt itirmədən keçək evin içərisinə doğru. Daxil olduq evin içərisinə. Bura mətbəxidir. Altı metrin 4.50-yə mətbəx. Yeddi metrin 4-ə qonaq otağıdır. Burada bir narman otağımız var. 4.20-nin 3.60-a. Burası yataq otağıdır digər 5.50-nin 4.20-yə. Sanitar qovşaqları hamam ayrı-ayrılıqdadır. Burası sanitar qovşağı sayılır. Döşəməsi istip oldu. Burası isə yumma otağı, hamam da deyə bilərik. Bu qədər aşağı mərtəbəsində işimiz yekunlaşdı. Burada köməkçi bir xırda əl gəzdi bir şey. Əl otağı, əl evi deyirlər. Qiymət videonun aşağı hissəsində qeyd olunacaq. Əlavə nə sualınız olsa, nömrə ilə qeyd əlaqə saxlaya bilərsiniz. Bu isə ikinci mərtəbəsidir, mansard tiplidir. Daxil olan kimi sol hissədə bura üçün nəzərdə tutmuş büngül varif mətbəx yaratmaq olar. Gördüyünüz kimi yer qoyulub. Bura yuxarı mərtəbənin sanitar qovşağı hamamı. Beş əllinin 4.20-yə dediyim kimi bir otağıdır. 7-nin 4.20-yə digər otaqdır. 6-nın 4.20-yə bu bir otaqdır. Qiymət videonun aşağı hissəsində qeyd olunacaq. Real alıcı olarsa qiymətində də endirim gözlənilir.